Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrafil enbiya vel mursalin nebina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Əmmə ba'd. Keçən dərsdə Ramazana hazırlıqlardan danışdıq. Dedik ki, Ramazana hazırlığın 10 yolu var və onlardan birinin üstünə dayandıq keçən dərs. O da Ramazan gəlməmiş imanı təzələnməkdir. İmanı təzələyən dərslərə qulaq asmaq və imanı təzələmək barəsində və ya imanımızı artırmaq barəsində bir dərs danışdıq keçən dəfə. Və bu dərs inşallah Ramazana hazırlıq olan 10 səbəbdən birisi yolundan da danışacaq inşallah. O da dedik ki, Ramazan gəlməmiş tövbə etməkdir. Və ya ikisini birləşdirsək, tövbə etmək və Ramazana təzə səhifə ilə daxil olmaq. Yəni öz həyatında bir təzə səhifə açmaq. Tövbə də elə bir şeydir ki, Allah Subhanahu taala bizə əmr edir. Buyurur ki, "Fətubu ilallahi cəmi'an eyyuhel mu'minun." Ey möminlər, hamılıqla tövbə edin. Nə üçün? Leallekum tuflihun. Bəlkə nicat tapdınız. Bəlkə qurtuldunuz. Qurtuluşun, nicatın yolu tövbədədir. Çünki Allah Subhanahu taala təvvabdır. Tövbə edənlərin tövbəsini bağışlayandır. Hətta tez-tez tövbə edənlərin, yəni tövbə edib pozub təzədən tövbə edənlərin də tövbəsini bağışlayanlar Allah Subhanahu taala. Və tövbə qapıları daim, Allahın tövbə qapıları daim açıqdır. Nə qədər ki, insan bezməz, Allah Subhanahu taala da tövbələri qəbul etməkdən bezməz. Necə ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Adəm övladı bezmədikcə Allah da bezməz. Yəni tövbələrdən bezmədikcə, usanmadıqca Allah Subhanahu taala da tövbələri daim qəbul eləyər. Daim qulun tövbələrinə baxar. Və hədisdə də gəlir ki, bir qul tövbə edərkən Allah elə sevinir ki, bir kəs səhrada öz azuqəsini, dəvənin üstündə olan azuqəsini yatarkən itirir, daha doğrusu yatıb ayılarkən bir də qarşısında görür ki, azuqəsi qarşısına gəlib, yəni dəvə qayıdıb, necə sevinərsə, deyir, Allah Subhanahu taala da qulun tövbəsinə elə sevinər. Təsəvvür elə, hər şeydən ümidi kesmisən, itirmisən hər bir şeyi, dəvə də götürüb mal-mülkü ilə çıxıb gedib, səhrada tək başlasan, ac, susuz, gün vurur başından və yuxulayırsan, ölüm yuxusuna gedirsən, yəni alın yoxdur da, başqa çarən yoxdur. Bir də ayılırsan ki, dəvən qarşındadır, necə sevinərsən, yəni qurtuldun da artıq. Allah Subhanahu taala da sənin tövbə və qulun tövbəsinə elə sevinir. Ona görə də Allah Subhanahu taala insandan daim tövbə etməsini istəyir. Tövbə edənlərin tövbəsini də qəbul edir. Necə ki, hədisdə, necə ki, Allah Quran-Kərimdə buyurur. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin yoludur. Ümumiyyətlə, imanın, möminə yaraşan odur ki, daim hər bir an, hər bir vaxt tövbəsini təzələsin, yeniləsin. Burada bizə nümunə Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Peyğəmbər sallallahu əleyhi və səlləm hər gün 100 dəfə Allah Subhanahu taalaya istiğfar edir və ondan tövbə diləyərdi. Tövbə istəyərdi. Və Ramazandan qabaq da biz nə üçün tövbə etməliyik? Və bunlardan biri də elə budur. Yəni daim mömin imanı təzələməlidir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hər an öz tövbəsini təzələyərdi. Nə üçün tövbəmizi təzələməliyik Ramazandan qabaq? Çünki tövbə ən uca məqamlardan biridir. Kim o məqama çatarsa, bütün xeyirlərə nail olmuş olar. Necə ki, İbn-i Qayyim rahimehullah buyurur ki, وَهِيَ أَوَّلُ مَنَازِلِ السَّائِرِينَ إِلَى رَبِّهِمْ وَأَوْسَطُهَا وَآخِرُهَا. Deyir, Rəbbinə seyr edənlərin, yəni tövbə Rəbbinə seyr edənlərin
ən birincisi, ən uca yolu, ən əvvəli, ən ortası və ən axırıdır. Yəni tamamıdır. Rəbbinə seyr edənlərin yoludur. Tövbə. Çünki bu tövbə asilərin yolu deyil. Günahkarların yolu deyil. Bu peyğəmbərlərin, seçilmiş peyğəmbərlərin yoludur. Necə ki uca Allah Quran-Kərimdə buyurur ki: "Və asa Ədəm Rabbəhu fəğava." Deyir, Adəm Rəbbinə asi oldu və səhv yol tutdu. "Thumma ictabahu Rabbuhu fətəbə aleyhi və hədə." Sonra Rəbbi onu seçdi və onun tövbəsini qəbul etdi və onu doğru yola yönəltdi. Deməli, tövbəyə nail kimlər olduğu, kim olduğu? Peyğəmbər. Hər kəs tövbəyə nail olmur. Tövbəyə nail olandan sonra nə oldu? Doğru yolda oldu. Yəni, amma Firon, günahkar, kafir, tövbəyə nail oldu, xeyr. Tövbə etmək istəsə belə ona nail olmadı. Ona görə də tövbə insan üçün ən əziz, ən yüksək məqamlardan biridir. Çünki bu peyğəmbərlərin yoludur. Və bu da elə bir xeyirli yoldur ki, ora yalnız salih və müti qul ora nail ola bilər. Bu da Allahın razılığını qazanan cənnət əhlinin sifətləridir. Ramazandan qabaq nə üçün tövbə etməliyik? Çünki biz özümüzdə və digərlərin, yəni başqalarında da məhrumiyyət görürük. Xeyirlərdən məhrumiyyət görürük. Eləcə də ibadətlərimizdə ciddi yanaşmırıq. Gecə namazlarında güclü çalışmırıq. Quran oxumağa vaxt sərf etmirik. Nə də ki, əlimiz xeyir işlərə yönəlmir. Bunun üçün biz Ramazandan qabaq tövbə etməliyik, tövbəyə tələsməliyik. Bizim xeyirlərdən məhrum olmağımız günahlarımızın zülmətinin səbəbidir. Günahların zülmətində yaşadığımıza görədir. Və Ramazandan qabaq tövbə etmək də bizim üçün artıq vacib olur. Çünki bizim nə qədər günahlar bizi xeyirlərdən məhrum edib. Biz Ramazandan qabaq tövbə etməliyik ki, Ramazanda itaətlərdən məhrum olmayaq. Və Ramazanda itaətlərdən məhrum olsaq, böyük bir xüsrana uğranarıq. Çünki hədisdə, keçən dərsdə dediyimiz kimi, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, üzü yerinin sürüsün o kəsin ki, Ramazan gəldi keçdi, bağışlanmadı. Nə üçün Ramazandan qabaq tövbə etməliyik? Çünki günahlar artıq yaralar buraxıb, iz buraxıb bizdə. Və insanlardan çoxu da Allaha asiliklər eləyir, günahlar eləyir, amma o günahın təsirin, izin özündə görmür. Elə bilir ki, günahlar eləmir. O bunun üçün də təəccüblənir. Bu miskin bilmir ki, onun itaətlərdən məhrum olması onun üçün ən böyük cəzadır. Yəni, itaətlərə müvəffəq olmursan, məhrum olursan. Bu sənin üçün ən böyük cəzadır. Bu da hamısı günahların təsirindəndir. Bir qul olur, illər boyu Allaha asilik eləyir. Bir gecə Allah Subhanahu taalaya yalvarır. Deyir, ey Rəbbim, mən nə qədər günah etdim, amma bu günahlarımın təsirini özümdə görmürəm. Yəni, günahların izin görmürəm özümdə. Mənə bir təsir eləmir. Və ona cavab verirək, deyir ki, ey qulum, mən səni mənə yalvarmaqdan məhrum etməyim bu bir günahlarımın təsiri deyilmi? Yəni, illərlə məhrum olmusan,
illərlə günah etmisən, amma indi yadına düşüb Allaha yalvarmaq. İllərlə Allaha yalvarmaqdan, Allaha ağız açmaqdan, Allaha dua etməkdən məhrum olmağın bu məhrumiyyət deyilmi? Əlbəttə ki, böyük məhrumiyyətdir. İnsan Rəbbi ilə danışmaqdan ləzzət almalıdır. Bizim bu Rəbbimizə yalvarmaqdan ləzzət almağımızı itirməyimiz böyük bir məhrumiyyətdir, böyük bir cəzadır. Eləcə də itaətlərin şirinliyini əldə etməməyimiz bu da böyük bir məhrumiyyətdir. Çünki dünyada olan itaətlərin o şirinliyi, ləzzəti, o imanın şirinliyi, o qula dünyada verilmiş, tezləşdirilmiş mükafatıdır. Buna görə də bizə Ramazandan qabaq tövbəmizi təzələmək, tövbə etmək vacib olur. Nə üçün Ramazandan qabaq tövbə etməliyik? Çünki qəlblərimiz sərtləşib, ürəklərimiz daşlaşıb, sanki bir daş parçasıdır. Quran oxuyan vaxtı nə o yumuşalır, nə də ki gözlərimiz Quran ayələrini işdən vaxtı yaşarır. Bəzən olur meşdə giririk, orada oxunan Qurandan təsirlənmirik. Gözlərimizdən yaş çıxmır. Bunun üçün də Ramazandan qabaq imamımızı təzələməliyik, yenidən bir tövbə etməliyik ki, qəlblərimiz yumuşalsın. Tövbə qəlblərimizi yumuşalsın. Nə üçün tövbə etməliyik? Çünki görürük ki, artıq ölüm yaxınlaşır. İnsanlara ölüm anidən gəlir. Bunu insanlarda müşahidə edirik. Bəlalar, fitnələr çoxalır. Bunun üçün də insan daim tövbə etməlidir. Bu ölüm möcüzəsi də, ölüm xatırlatması da insan üçün böyük xatırlatma olmalıdır. Çünki insan ölümü xatırlayan vaxtı tövbəyə tələsməlidir. Bu ölümlərin çoxalması da insanın uzun arzularına son qoyub tövbəyə yönləndirməlidir. Nə üçün Ramazandan qabaq tövbə etməliyik? Çünki artıq fitnələr çoxalıb. Hər bir yerdən fitnələr gəlir. Bir yandan ölümlər, bir yandan daşqınlar, zəlzələlər, bir yandan qadın və insanların fitnələri. Bunun üçün də bizə vacib olur ki, Ramazandan qabaq tövbə eləyək, Ramazana təmiz qəlblə, təmiz səhifələrlə gedək. Ramazana da kim təmiz qəlblə, təmiz səhifə ilə daxil olarsa, o inşallah ki, Ramazanı da elə təmiz qəlblə, təmiz əməllərlə davam edər, başlayıb davam edər və Ramazandan faydalı istifadə edə bilər. Allahdan istəyirəm ki, Allah Subhanahu taala bizi Ramazana yetişdirsin, bizi nəsuh tövbə edənlərdən etsin, bizim günahlarımızı bağışlasın. Subhanakallahumma bihamdik və əşhədu en la ilahe illə ent və estəğfiruke və etûbü ileyk.